Baxırıq uşaqlar bu günləri DİM-in sınağına, yəni OTK.az saytında olan sınaq 3-ə 11-ci sinif buraxılış imtahanının sınağına. Deməli PDF-ini əldə etmək istəsəniz, aşağıdakı Telegram kanalından əldə edə bilərsiniz. Birinci özünüz işləyin, sonra yoxlayın. Deməli uşaqlar, birinci ədəd kompleks ədədinin qoşması bu olarsa, A, B hasilini tapın. Deməli qoşması budursa, özü 1 çıxaq 3 imiş. Deməli, A-sı, yəni həqiqi hissəsi A çıxaq 3-ü bərabər imiş 1-ə. Buradan alarıq A bərabərdir 4-ə. Xəyali hissəsi, yəni eynin yanındakı bərabər imiş mənfi 3-ə. Buradan alarıq B bərabərdir 5. Onları da vursaq cavab alarıq 20. Variant olar, deməli, D bəndi birinci tapşırıqda. Davam edirik ikinci tapşırıqla. Burada da deyir ki, sistem tənliyi bu şəkildə olarsa A kvadrat üstəgəl B kvadratını tap. Deməli, yuxarıdakını ortaq məxrəc eləsək, alarıq AB-də B plus A bərabərdir 2-yə. A plus B-nin yerinə 6 yazsaq, alarıq AB bərabərdir 6 bölə 2, yəni 3-ə. Deməli, A kvadrat üstəgəl B kvadrat bərabərdir. Müxtəsər vurma düsturuna görə A üstəgəl B-nin mötərzə kvadratı çıxaq 2 AB-yə. Üstə gəlməsinin cavabı 6-dır. 6-nın kvadrat hissəsi 36, çıxaq 2 vuraq, AB-nin yerini 3 yazsaq, 36-dan 6 çıxarıq, cavab qalar 30, 32-də cavab olar D bəndi. Davam edirik uşaqlar 33-cü tapşırıqla. Bir düzgün 9 bucaqlı piramidanın apofemi 4 olarsa, yəni yan üzünün hündürlüyü 4-dür. 9 dənə yan tərəfi var və piramidadır. Mən sadəcə bir yan tərəfini çəkmişəm. Oturacağının tərəfi 2 olarsa, onun yan səhtinin sahəsini tapın. Deməli, 9 bucaqlıdırsa, burada 9 dənə üç bucaq əmələ gələr. 9 dənə üç bucaq əmələ gələr yan səhtində. Deməli, üç bucağın sahəsi də AH bölə 2-dir. Apofemi 9 vuraq A-sı 2-dir oturacağının tərəfi. H-ı 4-dür, bölə 2 yazsaq, 2-lər ixtisar gedər, 9-u 4-ə vursaq, 36 eləyər, cavab olar C bəndi. Sonra, davam edirik 34-lə. Deyir, 60 dərəcəli ikizli bucağın daxili oblasında götürülmüş A nöqtəsindən onun üzlərinə AB və AC perpendikulyarlar çəkilmişdir. A-dan B-yə qədər məsafə, A-dan B-yə qədər məsafə, A-dan C-yə qədər məsafəyə bərabərdir, yəni buralar bir-birinə bərabər olarsa, AB-ni tapın deyir, deməli, BC-nin də 5 kök-3 olduğunu verirdir. AB-ni soruşur bizdən, A-dan B-yə qədər olan məsafəni. Neyiniyə saxlar? Deyir ki, burada dənə 4 bucaqlı əmələ gəlir. 90, 90, 60-dırsa, bura qalar 120. 120. Deməli, orada belə bir 3 bucaq vardı. Təpə bucağı A olan, yan tərəfləri bərabər olan, BC olan, belə bir bərabər yanlış bucaq var. Oturacaq 5 kök 3-dür. Bura bir dənə hündürlük çəkirəm. Bərabər yanlıdırsa, bura 120-dirsə, bura 30, 30 qalar. Daxili bucaqların cəmi 180 eləsin deyə. Sonra deyirik ki, 30, 90-dırsa, 120 də buradan tən bölünüb, 60, 60 olubdur. Sonra bərabər yanlış bucaqda oturacaq çəkilən hündürlük tən bölən median bərabər olduğuna görə 5 kök 3 bölünüb 2,5 kök 3, 2,5 kök 3-ə. Sonra deyirik 60-ın qabağı 2,5 kök 3-dürsə, 30-ın qarşısı olar 2,5, 90-ın qarşısı olar 12 misli, yəni 5. Bizdən AB-ni soruşur, AB olar 5, variant olar B bəndi, 34-cü tapşırıqda. Davam edirik uşaqlar 35-ci tapşırıqla. Deyir, A ədədinin B faizi 4x²20-dir. B ədədinin A faizi 2x²27 olarsa, x-i tapın. Deməli, ədədin faizini tapanda 10% göstərəndə vurur. 100-ə böldüyümüzə görə bu şəkildə yazdıq və sistemi aldıq. İndi nəyini? Tərəf-tərəfə gəlin çıxaq. Baxın, AB bölək 100, AB bölək 100-ü çıxsaq, 0 qalar. Yəni, sol tərəf oldu 0. Bərabər. 4x-dən 2x-ini çıxsaq, 2x qalar. 20-dən 27 çıxsaq, deməli qalar mənfi 7. Mənfi 7 sol tərəfə keçsə, olar 7. 2-yə bölsək, 3,5 qalar. 35-də cavab olar A bəndi. 36-cı tapşırıqda deyir, bərabər yan trapesiyanın neçə simmetri oxu var? Əgər bərabər yanlıdırsa, bir dənə simmetri oxu var, cavab olar A bəndi.
Davam edilir uşaqlar 38-ci tapışır 37 ilə. Deməli, cədvəldə verilmiş kəsirlərdən sonlu onluq kəsir şəklində göstərilə bilən kəsirlərin sayı bütün ədədlərin sayının hansı hissəsidir? Deməli, baxırıq ki, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10 dənə kəsrimiz var. Bunlardan hansılar sonlu onluq kəsir şəklində göstərilə bilir? Onları sayaq indi. Demişik ki, sonlu onluq kəsir şəklində göstərilə bilənlər məxrəc yalnız 2, yalnız 5, həm 2, həm 5 olanlar. Deməli, onlar bu 1 dənə, sonra 2 dənə, 3 dənə, 4, 5, sonra 6 dənə. Deməli, 0-dan 10-da 6. Cavab olar B mənli. Baxın, buranı çoğrayan 7 var, buranı çoğrayan 3 var, buranı çoğrayan 3 var, buranı çoğrayan 7 var. Ona görə onları atdıq. Məxrəcdə yalnız 2 və 5 olanları götürdük. Deməli, davam edir 38 ilə. Deyir, konsentrik çevrə verilibdir. A, O, B bucağı bərabərdir 50 dərəcə. Yəni, deyir, bura 50 dərəcədir. Olarsa, bunu tap deyir. Biz də deyir ki, mərkəzi bucağımız 50-dirsə, qövsümüz də 50-dir. Tam bucağın dərəcə ölçüsü 360-dir. Deməli, ora 50-dirsə, bura bərabər olar. Nə? Deməli, bura bərabər olar 360 çıxaq 50. Yəni, 310-a. Deməli, E, N, F qövsümüz 310-dur. Çıxaq. Sonra A, M, B qövsümüz. A, M, B qövsümüz 50-dir. Onlar da bir-birindən çıxsa, qalar deməli 260 dərəcə. Cavab olar 38-də cıvəndə. Davam edir uşaqlar 39-la. Deyir ki, 39-un sualı. X-in hansı qiymətində funksiyası azalan funksiya olar? Biz də demişik ki, azalan funksiya olması üçün loqarit mənası 0 və 1 arasında dəyişməlidir. 3 sol tərəfə keçsə, mənfi 3 keçsə olar 3. Deməli, qalar x burada. Mənfi 3 sol tərəfə keçsə olar 4. Yəni, 3 ilə 4-ün arasında olarsa. Yəni, 3 ilə 4 olarsa, variant olar B bəndir. 40-cı sualla davam edirik. Deyir İbrahim, bu fons tənliyinin köklərinin sayını qrafik üsulu ilə tapmaq istəyir. Bunun üçün o, tənliyin sol və sağ tərəflərində olan funksiyaları eyni koordinat sistemində çəkir. Hansı halda funksiyaların qrafikləri düzgün təsvir edilmişdir? Deməli, birinci baxırıq ki, y bərabərdir x funksiyasının, x-in kubu funksiyası müsbətdir qarşısı. Müsbət olduğuna görə, deməli, x kubunun şəklini seçək. Qrafikimiz budur. Sonra, 2 üstü x-in isə birinci cədvəlini quraq, sonra şəklini seçək. Baxın, x-ə qiymətlər verək, y-in qiymətlərini alaq, yazaq. Neyək? Məsəl üçün, x-ə verirəm 0. X-imiz 0 olsa, y-imiz 1 olur. Deməli, y-oxunu bir nöqtəsində kəsər. Sonra, x-ə məsəl üçün 1 versən, y-imiz deməli, cavabı eləyər 2. Deməli, x-im 1 olanda, y-im oldu 2. Bu nöqtədən keçər. Sonra, x-ə 2 versək, deməli, burada oldu 2. X-ə 2 versək, y-ə eləyər 4. Təxmini buralarda kəsər. Belə bir şəkil əmələ gələcəkdir. Deməli, 4 alır. Və yaxşı, x-ə mənfi 1 versək nə olar? X-ə mənfi 1 versək, y-in cavabı eləyər 2-də 1. Deməli, x-ə mənfi 1 verdik, y-imiz elədi 2-də 1. Yəni, görüşmə nöqtəsi bura olur. Təxmini deməli, şəklimizin qrafiki bu forma olar. Deməli, x oxuna yaxınlaşır, amma x oxunu kəsmir. Deməli, A bəndində x kubunu düzgün vermir, B bəndində 2 üstü x-in qrafikini düzgün vermir, C bəndi də olmaz, D bəndi də olmaz. Deməli, cavabımız olar uşaqlar, Y bəndi. Y bəndində eynisi ilə qrafiki verilir və bundan kəsmə nöqtəsi bir dənədir. Deyirik ki, bunların ortaq cavabı 1-dir. Yəni, bir dənə kökü var. Davam edir uşaqlar 41-ci tapışırıqla. Deməli, sizə deyir ki, bu tənliyini həll edin. Biz də bilirik ki, arktangens alfa ilə arkotangens alfanın cəmi həmişə pi bölünsün 2-yə bərabərdir, yəni 90 dərəcə. Ona görə yazarıq kosinus 45 dərəcə, kosinus 5x bərabərdir sinus pi bölünsün 2. Çünki qaydamızdan bilirik ki, arktangens alfa ilə arktangens betanın, kotangens betanın arktangens alfa ilə arkotangens alfanın cəmi.
cəmi həmişə pi bölünsün 2-yə bərabərdir. Buradan alarıq kosinus 5 x bərabərdir. Sinus 90 dərəcədə eləyir 1. Sonra yazarıq xüsusi halımızdır bu da. Kosinus 1-i nədə alır? 2 pi k-da. Deməli 0-da alır da ona görə 2 pi k yazarıq. Deməli buradan alarıq x bərabərdir. X bərabər 2 pi k bölünsün 5. Variant olar deməli B bəndi. Sonra davam edirik 42-ci sualla. Burada deyir ki, doğranı 6 olan bərabər tərəfli silindirin ABCD kəsiyinin sahəsini tapın. ABCD kəsiyinin sahəsi. Bərabər tərəfli deyilsə, o kəsiyi kvadratdır. Apofemi 6-dırsa, yəni yan üzünün hündürlüyü 6-dırsa, deməli BC də 6-dır. Deməli onda ABCD dörd bucaqlısının, yəni silindirin ox kəsi olan kvadratın sayısı 6-ın kvadratı ilə cavab olar 36, variant olar C bəndi. Davam edirik, uşaqlar 43-cü tapşırıqla. Deməli, A bərabərdir sinus 310, B bərabərdir sinus 340, C bərabərdir tangens 270 ədədlərini müqayisə edindir. Deməli, birinci rübə görə baxaq. Rübləri nədir uşaqlar? Deməli 270 açdığına görə 4-cü rübdür. 4-cü rüb olarsa, deməli sinus 4-cü rübdə olar mənfi. Gəlin 1-ci rübə keçirək də bunları. Deməli gəlin yazaq bunun əvəzinə 360 çıxaq. 360 çıxaq deməli 50 yazaq. 360 çıxaq 50 4-cü rübdür. 360-a görə adı dəyişməz. Olar sinus 50 dərəcə. Bunu da birinci rübə keçirsək, 360 çıxaq 20 yazaram, adı dəyişməz sinus qalar, 4-cü rübdür yenə, 4-cü rübdə aşağıdır, y-dir, axı sinusumuz aşağıda olduğuna görə mənfidir, 20 dərəcədə burada qalır. Sonra tangensi də yazaram 180 üstə gələk, nə yazmaq olar? 180 üstə gələk, deməli 80 eləyər, da 180 üstə gəl 80. O da 180-ə görə adı dəyişməsin, 80 qalsın, 180-i ataq və bu neçənci rübdür? 270-dən azdır. Deməli, 270-dən azdırsa, ikinci rübdür. İkinci rüb, 270-dən azdırsa, üçüncü rübdür. Üçüncü rüb olduğuna görə müsbətdir. Onda birinci elə bunu örgəmiş oluruq. Sən demə, C-miz ən böyüyümüzdür. Birinci ən böyüyümüz C olacaq, uşaqlar. Kiçikdən böyüyə düzdüyünə görə C-nin böyük olduğunu tapıq. Sonra gəlin digərlərinə baxaq. Deməli, 180-dən böyük olanda 3-cü rübdür. Daha düzdür, 270-dən də kiçik olanda. Ona görə bu oldu 3-cü rüb. 3-cü rübdə müsbətdir. Müsbət olduğuna görə böyükdür. Sonra sinusdan danışaq. Sinusun 30 dərəcədə alır 2-də 1, 60 dərəcədə alır kök 3 bölək 2. Yəni, dərəcəsi artanda əslində qiyməti artır. Sadəcə qarşısında mənfi olduğuna görə deyirik ki, dərəcəsi az olan daha böyükdür. Yəni, B-miz daha böyükdür, A-mız daha kiçikdir. Sinus 30-da aldı 2-də 1, 60-da aldı kök 3 bölə 2. Dərəcə artanda qiymət artır. Sadəcə burada dərəcəsi kiçik olana, kiçik, böyük olana kiçik, kiçik olana böyük deyirik. Çünki qarşısında mənfisi var. Ona görə 43-də olar cavab A kiçikdir, B kiçikdir, C cavab olar A bəndi. Sonra 44-lə davam edirik. Deyir ki, A vektorunu verib, A kvadratını soruşur. Nəyə çağırır? Deməli, A-nın A-ya skalər hasilindən gedir burada söhbət. Deməli, 2-ni 2-yə vuraram, eləyər 4. Skalər hasil olduğuna görə üstə gələk. Mənfi kök 5-ə, mənfi kök 5-ə vuraram, eləyər 5. Cavab eləyər 9. A-nın A-ya skalər hasili. Cavab olar 9. Baxırıq uşaqlar 45-ə. Deyir kök altında 3-cü dərəcədən 85 ədədinin tam hissəsini tapın. Deməli, 3-cü dərəcəyə yüksəldirik. 1-in 3-cü dərəcəsi 1-dir, 2-nin 3-cü dərəcəsi 8-dir, 3-ün 3-cü dərəcəsi 27-dir, 4-ün 3-cü dərəcəsi 64-dür, 5-in 3-cü dərəcəsi 125-dir. Deməli, bu kök altında 3-cü dərəcədən 85, kök altında 3-cü dərəcədən 64-dən böyükdür, kök altında 3-cü dərəcədən 125-dən kiçikdir. Deməli, bu 4 və 5-in arasında yerləşir. 4 və 5-in arasında yerləşir. Yəni, demək ki, 4 tam nə qədərsə deməkdir. Təqribi tam hissə dediyinə görə 4-dir. Cavab olar 45-də 4. 46-cı tapşırıqla davam edirik.
Deyir, üç bucağın iki tərəfi 3 və 6-dır. Onlar arasında qalan bucaq, yəni kosinusu 9-da 5 olarsa, üçüncü tərəfi tap. Kosinuslar teoreminə əsasən bucağın qarşısındakı tərəfin kvadratı bərabərdir. Digər tərəflərin kvadratları cəmi çıxaq 2 vuraq 3 vur 6 vurulsun. Onlar arasında qalan bucağın kosinusu, yəni 9-da 5. A kvadrat bərabər 9 üstəgəl 36 çıxaq. Deməli, bu geçsə 2 qalar. 2-ni 2-yə vursaq 4, 5-ə vursaq 20. 36-dan 20-sini çıxsaq 16. 16 ilə 9 toplaşar 25. A bərabərdir 5 qalır. 46 olar cavab 5. Davam edirik uşaqlar 47-ci tapşırıqla. 47-ci tapşırıqda deyir ki, bərabərliyi P parametrin hansı qiymətində eynilik olur? Müxtəsər roman sütürü kimi yığışdırsaq, B minus 1, B plus 1'ə görə B kvadratı minus 1 olur. Bununla yığışar olar B üstü 4 minus 1, bununla yığışar olar B üstü 8 minus 1, B üstü 16 minus 1, B üstü 32 minus 1. Bərabərdir B üstü 3P minus 7 minus 1 qalar. Hər tərəfdən birrər geçsə, əsaslar bərabər olduğuna görə qüvvətləri bərabərləşdirsək, 32-nin üzərinə 7 gəlsək, eləyər 39, 3-ə bölsək, qalar deməli 13. Qutardı. Bizdən P-nin qiymətini soruşurdu. P-nin qiymətini tapdıq, cavab olar 13. 48-ci tapşırıqda deyir, ABC-di, qabarıq 4 bucaqlıdır, ACBD-yə perpendikulyardır. ACBD-yə perpendikulyardırsə, qabarıq 4 bucaqlıdırsa, deməli, söhbət rompdan gedir uşaqlar və bir-birindən fərqlidir. Deyir ki, AC bərabərdir 4-ə, BD bərabərdir 5-ə. Əgər bərabər olsaydı, diaqonallar, deyərdik kvadratdır. Bərabər olmadığına görə deyirik rompdur. Rompun sayəsi diaqonalların hasilinin yarısıdır. 4-ü 5-ə vurub yarı bölsək, cavab eləyər 10, 48-də cavab olar 10. Davam edirik 49-la. Deməli, deyir ki, bu ədədi 6-ya tam bölünür. 6-ya tam bölünürsə, x, y, z cəminin ən böyük qiymətini tapın. Deməli, deyir ki, 6-ın bölmə şərtinə görə 2-yə və 3-ə bölünməlidir. 2-nin bölmə şərtinə görə cüt rəqəmdən qutarmalıdır. Cüt rəqəmlərdən ən böyüyü 8 olduğuna görə z-i 8 deyək. Z-i yerinə 8 yazsaq, rəqəmlərinin cəmi... Baxın, onlar nə? Deməli, 2 ilə 3 eləyər 5, 4 ilə toplaşar eləyər 9, 9 ilə 8 eləyər 17. 17 üstəgəl x üstəgəl y-in cəmi ən böyük qiymətində, deməli, 6-ya bölünən olduğunu tapmalıyıq. Deməli, uşaqlar, 6-ın bölmə şərtinə görə həm də, deməli, 3-ə bölünməlidir. 3-ə görə rəqəmlərinin cəmi 3-ə bölünməlidir. 17-nin üzərinə ən böyük nə gəlsək, 3-ə bölünər, onu tapaq. Bir də müxtəlif rəqəmimiz adı olduğunu demişdi. Deməli, x ilə y ən böyük 9 ola bilər. Gəlin, görək 9 olsa ödəyərmi? Ödəməz. 9, 9, 3-ə bölünür, 17, 3-ə bölünmür axı. Deməli, 17-nin üstünə 1 gəlsək, 18 eləyər, 3-ə bölünər də, düzdürmü? Deməli, onda 1-ni 9 götürək, 1-ni də 7-mi götürək. Deməli, 9 ilə, deməli, 17-nin 1-ə ehtiyacı vardır. 1-ə ehtiyacı vardırsa, deməli, x ilə y-in cəmi 3-ə bölünməsi üçün nə yaza bilərik? 1-nə yazaram, x-ə yazaram, deməli, ən böyük ədədimiz 9 olduğuna görə 9. 17-nin üzərinə 9 gəlsək, bölünməz 3-ə, sonra 8 gəlsək 25 eləyir, bölünməz, 7 gəlsək 24 eləyir, bölünər. Qutardı, x, y, z-i tapmışıq, x-in yerinə yazdıq 9, y-in yerinə yazdıq 7, z-in əvəzinə yazdıq 8, cəmi eləyər deməli 16, 24, 49-da cavab olar 24, ən böyük qiymətini istədiyinə görə. Sonra 50-də törəməsini tap yerinə 5 yaz deyir, birinci yığışdıraq. Deməli, x çıxaq 4 olur, bununla da yığışanda olur x kvadratı çıxaq 16. Törəməsi eləyir 2-2, 16-ın törəməsi eləyir 0. Gətirib yerinə də 5 yazsaq, 2-ni 5-ə vururuq, eləyir 10. Qutarmış uşaqlar, cavab olar 10. Davam edir uşaqlar 51-lə. Deyir ki, Yusif hər gün üzgüçülüklə məşğul olur. O ilk gün, yəni A1 bərabərdir 120-yə.
Hər sonrakı gün əvvəlkindən 30 metr çox üzür. Yəni, dısı bərabərdir 30-a. 29-cu gün, 29-cu gün, Yusif neçə metr üzər? Demək, ədədi silsilə əmələ gətirir. Yazarıq, A1 üstə gələk, 1-in üzərinə nə gələk ki, 29 eləsin? 28 D yazarıq. Buradan alarıq, A1 120-dir, üstə gələk, 28 vuraq 30. Bərabər 120 üstə gələk, deməli 0, 4, 6, 8, cavab eləyər 960 qutarmışıq. 52-ci tapışırıqla davam edirik. Diaqrama əsasən çoxərlinin dərəcəsi verilmişdir diaqramda. Çoxərlinin dərəcəsini tapın, deyir uşaqlar. Deməli, A-nın dərəcəsi 6-dır. 6-nın kvadratı eləyər 36, yox, səhv dedik. Diaqrama çoxərlinin dərəcəsi verilmişdir. Hə, A-nın dərəcəsi 6-dır. Qüvvətin qüvvəti olanda vurulur deyə 6-nı vuraram 2-yə. B-nin dərəcəsi 2-dir, C-nin dərəcəsi 4-dür, D-nin dərəcəsi 3-dür. Bizə ən böyük dərəcə lazımdır deyə C ilə götürürük. C-nin dərəcəsi 4 olduğuna görə yazıram üstə gələk 4. Çünki vuranda üstlər toplanır. 6-nı 2-yə vursam 12, üstə 4 gəlsəm eləyər 16. Çoxərlinin dərəcəsini soruşur, cavab olar 16. 53-cü tapşırıqda. Deyir, düz xətti afsoxunun müsbət istiqaməti ilə 45 dərəcəli ucaq əmələ gətirir. P parametrinin qiymətini tapın. Demişik ki, Y bərabərdir, daha doğrusu K bərabərdir. K. Y bərabərdir K üstəcələk B. Y bərabərdir K üstəcələk B funksiyasında. K bərabərdir tangens alfa. Kitab da deyir ki, tangens alfamız 45 dərəcəli, yəni tangens 45. K-mız da X-in qarşısındakı P-3-dür. Tangens 45-də eləyir 1, bərabərdir P minus 3, P bərabərdir 1 üstə gəl 3, yəni cavab eləyər 4, qutarmışıq uşaqlar. Davam eləyir 54-lə, birinci bərabərsizliyimizi həll eləyək. Buradan alaraq x kiçikdir, 23-üçə bölsək, eləyər 7 tam 3-də 2. Sonra deyir ki, natural həllərindən, bərabərsizliyi natural həllərindən təsadüfən seçilmiş birinin, sadə ədəd olması ehtimalını tap. Deməli, 7 tam 3-dəkidən kiçik 7 dənə natural ədəd var. Onların sadə olanları 2-dir, 3-dür, 5-dir, yəni 3 dənə cavab eləyər 7-də 3. Baxırıq uşaqlar sonuncu suala. A, B, C, D düz bucaqlısında B-də diaqonallə C-yə parçası F nöqtəsində kəsişir. A-yı bərabərdir 2-yə, B-si bərabərdir 10 olarsa, YF bölünsün FC-ni soruşur nisbətini. Deməli, deyir ki, oxşarlığa əsasən işləyə bilərik bu misalı. Bunlar qarşılıqlı bucaqlardır. Bunlar da daxili çarpaz bucaqlardır. Deməli, bura yazıram beta, beta. Bunlar da yenə daxili çarpaz bucaqlar olduğuna görə fi-fi yazaq. Sonra, deməli, deyir ki, burada əmələ gələn YFD üç bucağı. C, Y, F, D üç bucağı oxşuyur. C, F, B bucağının oxşarıdır. Və bunun hamısı bir yerdə 10-dursa, bura 2-dirsə, bura qalar 8. Ona görə deyirik ki, Y, F-in, Y, F-in, yəni beta-nın qarşısı, bölək F-C, F-C-yə nisbəti beta-nın qarşısı böl, beta-nın qarşısı olduğuna görə biz bildiyimiz tərəfləri yazaq. YF bu üç bucaqdandır. Ona görə bu üç bucaqda 8 var bildiyimiz alfanın qarşısı. Bu üç bucaqda isə deməli FC-ni yazıbdır betanın qarşısı. Biz də yazaq alfanın qarşısını. O da bərabərdir. Nisbəti elə 0,8 kimi də yaza bilərik. Nisbət şəklində 8-lə 10-u 2-yə ixtisar eləyib 4 bölünsün 5 kimi də yaza bilərik. Bu qədər uşaqlar, deməli, bir bölmənin daha sonuna gəldik, yəni sınavın sonuna gəldik. Deməli, testlərin özünü əldə eləmək istəsəniz, Telegram kanalına qoşula bilərsiniz. Birinci testi özünüz işləyib, sonra yoxlayın mütləq. Sağ olun uşaqlar. OTK-nın, deməli, ikisini və üçünü çəkmişik. İnşallah, yəqin ki, bir dənə birini də çəkərik. Sağ olun. Uğurlar hamınıza.